Bugün akşam saatlerinde Rusya Müdafiye Nazirliğinin yaydığı məlumata görə Naxçıvan Ermənistan sərhəddində Rusiyaya məxsus helikopter yerdən açılan ateş nəticəsində qəzaya uğrayıb. İki nəfər ölüb, bir nəfər isə yaralanıb. Bundan az sonra Azərbaycan Xarici İşlər Nazirliyi baş vermiş hadisə ilə bağlı bəyanat yayıb. Bəyanatda deyilir, Azərbaycan-Ermənistan dövlət sərhəddinin Naxçıvan hissəsində Rusiyanın Mi-24 hərbi helikopteri vurulub. Bununla bağlı olarak bu məqamları qeyd etməyi zəruri sayırıb. Helikopterin uçuşu bilavasitə Azərbaycan-Ermənistan dövlət sərhəddinin yaxınlığında olub. Halbuki Dağlıq Qarabağ münaqişəsi zonasında aktiv silahlı toqquşmalar davam edir. Uçuş gecə saatlarında hava hücumundan müdafiə qüvvələrinin radar aşkarlanması zonasından kənarda olub. Rusiya Federasiyasının hərbi hava qüvvələrinin helikopterləri sözü gedən rayonda aşkarlanmamışdır. Göstərilən amillərin bölgədəki gərgin şəraiti və erməni tərəfinin mümkün təxribatları ilə bağlı yüksək döyüş hazırlığını nəzərə alaraq növbətçi döyüş növbəsi tərəfindən helikopterin vurulmasına qərar verilib. Azərbaycan tərəfi təsadüf səciyyəli olan və Rusiya tərəfinə qarşı yönəlməyən bu faciəli insidentə görə Rusiyaya üzrxahlığını çatdırıb. Azərbaycan tərəfi helikopter heyətinin həlak olmuş mənsublarının ailə üzvlərinə dərin hüzünlə başsağlığı verir. Xəsarət alanlara mümkün qədər tez sağalmağı arzulayır. Azərbaycan tərəfi müvafiq təzminatı ödəməyə hazır olduğunu bildirir, deyə Xarici İşlər Nazirliyinin bəyanatında qeyd edilir.